Təbibin dəstəyi ilə şəkərli diabetdən əziyyət çəkən 5 yaşından 15 yaşına qədər uşaqlar bundan sonra Respublika Endokrinoloji Mərkəz tərəfindən davamlı qlükoza monitoringi cihazı ilə təmin olunacaq. Təbibin dəstəyi ilə əldə olunan bu cihazların artıq mərkəz tərəfindən qeydiyyatda olan uşaqlara paylanılmasına başlanılıb. Övladı şəkərli diabetdən əziyyət çəkən hər bir valideyn cihaz vasitəsilə bundan sonra uşağını xəstəxanaya aparmadan, həkimə müraciət etmədən ağrısız şəkildə qandakı şəkər dəyərinə daim nəzarət edə biləcək. Qeyd edək ki, indiyə qədər diabet xəstələrinə şəkər ölçən glukometr cihazı verilirdi. Glukometr cihazı vasitəsilə qanda şəkəri ölçmək üçün gündə 4-7 dəfə uşağın barmağından qan alınaraq həyata keçirilirdi. Bu da uşaqlarda iynə fobiyası yaratdığına görə həm uşaqlarda, həm də valideynlərə çətinlik yaradırdı. Qanda davamlı glukoza monitoring sistemi vasitəsilə fizioloji olaraq da şəkərlərin amplitudasını izləmək və fəsadların qarşısını almaq mümkün olacaq. Qeyd edək ki, hər bir pasientə 14 gündən bir dəyişmək şərti ilə 2 cihaz verilir.